Salam. Bugün sizə nə göstərmək istəyirəm? Yeni belə pambıq bişirən apartamımız gəlib. Bəlkə uşaq atalımız yemiz pambıq. Onu hazırlamasını göstərmək istəyirik. İlk öncə burada qoşmalı yeri var. Səndə söndürəm. İşə düşdükdən sonra burada aşağı sizdə sıqırlar var. Gördüyünüz kimi. Bunlar qızandan sonra bir qaşıq götürürük. Mən istəmən bir çöplə belə ətrafına tuturuq. Biraz gözləmək olacaq, çünki orada kasıb həll olunmalıdır, şəkər tozu. Bir qədər gözləyik, sıqqal tam olaraq qızsın. Şəkər tozu əldikdən sonra gördüyünüz kimi baxın, yavaş-yavaş şəkər tozu əriməyə başlayır. Gözlə görülmür, belə tor oxşar bir formada yığılır. Buna çox rəngli qatma olur. Burada şəkildə göstərir. Yəni, fərqli bir rənglər qata bilərsiniz. Burada bu ağ rəngli, çox qırmızı, çəhrayı rənglər qatırlar. Yer, necə deyək, vanil olur, ya fərqli nəsə olur. Yəqin ki, bu açı rəng satılır. Baxmaq da çox maraqlıdır. Yeri gəlmişsən, kanalımıza abunə ol, bəyənməyi də unutmayın. Biz də sizə belə maraqlı videolar çəkib paylaşaq. Bu belə uzun prosesdir, belə yəni bir dəfəyə bu alınmır, gəlir ki, biraz gözünə olsun. Bu yan hissələrə yürüdür. Buradan çox xulatlar yox belə. Bu hissədə görürsünüz ki, baxın. Belə gözlə biraz zəif görülür. Ama yorulur. Belə davam etdikcə çöp də dolacaq. Alana da yenə dönüş olsun. Nəsə gördüyünüz kimi bizdə çöp balacalaşdı pambıq. Nəyə görə bir partiyə hazırlıq biz yedik. Sizdən bir ikincini hazırlayıb. Burada hamı həvəsini kənarda yığıb bizə baxır. Burada bir qaşıqdan demək olar ki 2-3 dənə belə bir pambıq hazırlamaq olur, bəlkə də çox.
saxlayım. Ну что, все.